Vətən müharibəsində şəhid olan hərbiçilərin ailələrinin, zərər çəkən şəxslərin, qazilərin aktiv məşğulu proqramları çərçivəsində dəstəklə təminatı işləri davam edir. Şəhid İsrafil İbrahimovun ailəsi də bu proqrama cəlb olunub. Şəhidin atası Zülfüqar İbrahimov un məmulatlarının istehsalı zərfi üzrə aktivlərlə təmin edilib. Onlar hər zaman bizdən maraqlandılar. Şirniyyat avadanlıqlarla bizi gətirdilər, hamısını təmin edədilər. Elə hər iki evdə dişə fəaliyyətə başlamamışıq. İnşallah burada həyətdə yer var, oranın qaydasına qoyub, inşallah yaxın zamanda işə başlayacaq. Ümumilikdə isə şəhid ailəsi üzvləri, qazi və yaxınlarından ibarət 6000-dən çox şəxsə dəstək göstərilib. Onlardan 4666 şəxs özünü məşğulluq proqramları ilə əhatə olunub. Həmin vətəndaşlar seçkiləri fəaliyyət növləri üzrə kiçik ailə təsərrüfatı və müəssisələrini qura biləcəklər. 930 nəfər artıq dövlət məşğulluğa getdiyin göndərişi ilə haqqı ödənilən ictimai işlərə cəlb olunub. 430 nəfər isə artıq münasib işlə təmin edilib. Müharibə bitəndən sonra artıq bizim siyahı əsasında bizim Dövlət Məşğulluq Agentliyinin yerli qurumunun rəhbərləri birbaşa həmin şəxslərin ünvanlarında olub, danışıqlar aparılıb. Eyni zamanda da həmin şəxslər artıq bizə istər onlayn formada, istər fizik şəkildə müraciət edərək bu proqramdan istər özünə məşğulluq və ya digər aktiv məşğulluq proqramlarına cəlb edilə bilərlər. Fərid Həsənov bildirdi ki, məşğulluq proqramına cəlb edilənlər sırasında bu kateqoriyadan olan şəxslərə daha çox üstünlük veriləcək. Hazırda proqram çərçivəsində işlər davam etdirilir. Yaxın bir neçə ay ərzində daha çox vətəndaşın aktivlərlə təmin prosesi həyata keçiriləcək. Aysiman Aslanova, Zaur Dadaşov, Tələ Səhər.